Və canlı yayında ilk mövzumuz qeyd elədiyim kimi ürək damar xəstəlikləri, xüsusən də miokard infarktı haqqındadır. Suallarınız varsa həkim altı xəttiş Instagram səhifəmiz üçün aktivdir və qonağımızı mən təqdim edeyim. Ege Universiteti Tibb Fakültəsi xəstəxanasında kardiologiya üzrə uzmanlıq təhsili almış Ege Hospitalın invaziv kardiologu uzman doktor Aysel İslamlı. Aysel xanım, xoş gəldiniz sizə. Çox sağ olun. Xoş gəldiniz. Necəsiniz? Təşəkkür edirəm. Çox xoş sizi yenə də studiyamızda görmək. Gəldiyiniz üçün, dəyərli vaxtınızı bizə ayırdığınız üçün təşəkkür edirəm. Və mövzumuz çox aktualdır. Ümumiyyətlə, statistikaya da görə dünyada baş verən hər ani, 5 ani ölümün biri məhz miokard infarktı səbəbindəndir. Bugün sizin vasitənizdə tamaşaçılarımızı istəyirik maksimum dərəcədə vaxt olduğu qədər marifləndirək. Suallarımız da gəldikcə səsləndirəcəm, ən azından efir vasitəsilə düzgün yönləndirməyinizi xahiş edəcəyim. Və ilk olaraq istəyirəm başlayaq, miokard infarktı bizim maketimiz də var, ürək maketimiz üzərində. Daha sadə dildə tamaşaçılarımıza izah eləyərdik. Nədir infarkt, miokard infarktı nə demək? Miokard infarktı vurğuladığınız kimi dünyada ən çox, ümumiyyətcə, ürək damar xəstəlikləri dünyada ən çox ölüm səbəblərində birinci yerdə durur. Və Amerikada, Avropa ölkələrində, yəni gelişmemiş ölkələrin hamısında ölümlərin birinci səbəbi ürək damar xəstəliklərdir, təəssüf ki. Dünyada illik 17 milyon əhali bu səbəbdən dolayı, xəstəlikdən dolayı ki, bu qədər tip inkişaf edib, bu qədər müalicə metodları inkişaf edib, insanları itirməkdəyik. Türkiyədə bu rəqəmlər 300 min, 400 min civarındadır və Azərbaycanda da aktual bir mövzudur. Miokard infarktı, deməli, ürək damarlarının, ürəyi qidalandıran tac damarlarının anidən tıxanması ilə meydana gələn, ki, bunun başqa səbəbləri də var, amma 90% hallarda ateroskleroz dediyimiz damar sərtləşmə nəticəsində, damarın anidən tıxanması nəticəsində ürəyin belli bir əzələ hissəsinin qidalanmaması və ürəyin yığılma qabiliyyətinin pozulması, oradakı ritm olsun, ürəyin beslənməsi olsun. Çünki biz bilirik ki, ürək pompa orqanımızdır və diğer toxuma və orqanlarımızın qidalandıran ən başlıca, ən vacib orqanlardan biridir. Və bu qidalanma bozulanda xəstənin həyatı riski artır. Türklər buna çox yaxşı bir, məsələn, bizdə miokard infarktı xəstənin ismini vurguluruq, amma Türkiyədə kalp krizi deyilər. Gerçəkdən də bir kriz durumudur və təbii ki də həyatı təhlükəsi olan bir xəstəlikdir. Hər kəs qorxur infarktdan, amma qeyd elədiyiniz kimi təəssüflər olsun ki, müəyyən qaydalar rəayət olunmur, sayı artmaqdadır getdikcə, amma hər kəsdə də düzgün informasiya yoxdur, xüsusən də şikayətləri haqqında ki, miokard infarktının əsas şikayətləri hansılardır? Bəli, infarktın əsas şikayətləri, gərçi biz bunu deyəndə artıq toplum, məsələn, müayinəyə gələn xəstələrdən bilirik, əvvəlki zamanlar kimi deyil, daha bilinçli və daha mariflidirlər. Sinə nahiyəsində, döş sümüyünün arxa hissəsində yanıcı və ya baskı tərzində olan ağrılar, yəni genelliklə ağrılar kardinal, yəni əsas əlamət bu şəkildə olur, amma miokard infarktın ağrısı fərqli şəkildə qarın nahiyəsində və ya mədə ağrıları ilə çox qarışa bilir. Ondan sonra qolun, hər iki qolun, özəlliklə sol qolun iç tərəfinə yayılım göstərən çənəyə yayılan, çiyinlərə doğru yayılan və uzun müddət 20 dəqiqəni aşırsa bu ağrı ürəyin, ürəkdə bir qidalama bozukluğu var deyə bizə siqnal verə bilər. Təbii ki də sinədə olan ağrı əsas simptomumuzdur, amma çox nadir də olsa nəfəs darlığı da görə bilirik, yəni tək ağrı deyil, nəfəs darlığı da görə bilirik, yəni təngi nəfəslik daha doğru desəm. Amma bu təngi nəfəslik bizim yol gedəndə və ya pilləkən çıxanda olan təngi nəfəsliyə bənzəmir. Xəstə bizə gələndə zaten direkt tərif edir, anormal bir təngi nəfəslik olur. Yəni xəstənin oturduğu yerdə və ya gecə yatarkən boğulma tərzində gecə oyandıran bir nəfəs darlığı da infarktın xəbərdar edici əlaməti ola bilər. Amma ağrı, nəfəs darlığı bunlar əsas simptomlarıdır. Xüsusən də ağrı bizə hər kəsin ünvanladığı kimi məhz sol tərəfdə deyil, dediyiniz kimi döşsümün, arxada döşsümün arxasında. Bir də panik ataqlarla da bizə çox suallar ünvanlayırlar ki, necə fərqləndirək panik atağı? Bəli, panik ataq daha çox, yəni, deməli, infarktın olduğu xəstə qrubu var ki, gərçi son dönəmlər biz gənc insanlarda da görürük, amma panik ataq daha çox gənc qrupda gördüyümüz bir xəstəlikdir ki, panik ataq da həyat təhlükəsi olmasa da ciddi çəkil də insanın həyat konforunu bozan bir xəstəlikdir. Yəni də ürəyə yükdür, təkamülü. Yəni, ürək ağrılarını təqlid edir, amma bu daha çox hərəkətlə əlaqəsi olmayan, xarici stres faktorlardan, gün içində bütün gün davam edən və ya günlərlə davam edən şikayətlər olur. Telefon zənglərindən həyəcanlanırlar və ya hansısa bir kötü xəbər gələcək deyə həyəcanlanırlar. Anormal boğulmalar və ya yayğın ağrılar. Yəni, panik ataq xəstələrinin şikayətləri daha çox çeşitli olur. Yəni, miokard infarktının daha çox ölüm qorxusu,
xəstənin rəngi avazıyır, pıtır-pıtır belə buz kimi tərləyir. Ağlamın müddətini qeyd elədiniz. Bəli, bəli. Bulantı qusma olur. Çox başqa cürə klinikası olur və xəstəni xəstəxanaya mutlaka gətirtir. Yəni miokard infarktı. İnfarkt zamanı qeyd elədiyiniz kimi rəyblamalar qusma olur. Bəli, qusmada ola bilər. Ola bilər. Yəni bu kimi əlamətlər varsa, gəldiyi əsas məsələyə, yəni bu əlamətləri hiss edə bilərsə, nə zaman həkimə müraciət olunmalıdır və nə zaman müraciət olunduqda artıq hansı müdaxilələr olunur, xəstənin həyatını xilas etmək mümkündür? Deməli, miokard infarktına deməli birdən-birə təbii, məsələn, xəstələr bizə, məsələn, mənim ən çox və həkim yoldaşlarımızın ən çox eşitdiyi sözlər, mən indiyə qədər heç vaxt xəstəxanaya getməmişəm. Bizi xəstə gələndə inanmır, yəni, məsələn, biz deyirik ki, sizə dərhal anjioqrafiya eləməliyik, işte, damarınız tıxanıb, açma işləmə eləməliyik falan. Heç vaxt, yəni, bu xəstələrin 80-90% zaten heç vaxt müayinəyə getməyən, yəni, şikayətləri olmadığından dolayı müayinəyə getməyən xəstələrdir, amma infarktdan öncə mutlaka bir çox hallarda siqnal simptomlar olur. Mən bunu əvvəlki proqramlarımızda da demişdim. Xəstə yol gedəndə, pilləkən çıxanda və ya anidən hirslənəndə burada qısa müddətdə də olsa bir ağrı hiss edirsə, bir diskonfor hiss edirsə, mütləq və mütləq həkimə müraciət eləməlidir və təməl kardiolojik müayinələrdən keçməlidir. Amma belə bir şey də deməliyəm, məsələn, xəstənin atası, birinci dərəcə qohumları və ya yəni nəslində, yəni ailədə və nəsildə ciddi ürək damar xəstəliyi varsa, yəni baypaslı xəstələr varsa qohumlarda, stent taxılan xəstələr varsa, mütləq o xəstələr 40 yaşdan sonra kişi xəstələr və qadın xəstələr fərq eləmir. Mütəmadi ildə bir dəfə bir saatlarını ayırıb ürək müayinəsindən keçməlidirlər. Ki, onda bizə sağlar olmalıdırlar ki, təkcə elektrokardioqramadan keçdi kifayətdirmi, yoxsa? Yox, elektrokardioqramma, təbii, infarktlı xəstənin birinci biz diaqnozunu haradan bilirik? Elektrokardioqramma. Çekap yeri gəlmişkən, mən onu dedim, onu qeyd edirlər ki, onlar mı təkcə elektrokardioqramadan keçəcək? Yox, EKG, əlbəttə ki, ən təməl bizim silahımızdır, Loru Devri desəm, amma tək EKG ilə diaqnoz qoyulmaz. EKG çox hallarda normal çıxır. Xəstə əgər infarkt keçiribsə və ya infarkt keçirirsə hal-hazırda, onun izlərini kardioqramada görürük. Amma gizli bir proses varsa, ürək damarında gizli bir sakin bir plak varsa, tıxanıqlıq varsa, kardioqrama tamamilə normal da çıxa bilər. Belə durumlarda nə edirik? Xəstəyə fiziki yük verərəkdən kardioqramalar çəkirik və ya exokardioqrafik müayinə edirik və ya CT, anjioqrafi dediyimiz bir müayinə metodu var. Yəni, başqa metodları istifadə edərəkdən ürək damar problemi varmı, onu aşkara çıxartmağa çalışırıq. Yeri gəlmişkən, Ege Hospitalda da müntəzəm olaraq check-up müayinələri, ümumiyyətlə bütün ixtisaslar check-up müayinələri, endirimlər olur. Yəni, dediyiniz əlamətlər varsa, risk altında olan, risk qrupunda olan insanlar varsa, həmin check-up müayinələrdən keçə bilərlər. Mən bir də tamaşaçılarımızın nəzərindən çatdırmaq istəyirəm ki, Ege Hospitalda sağlamlığımız sağlamlığımızdır devizi ilə kampaniya davam edir. Sizin çox sayılı müraciətlərinizi nəzərə alaraq. Həkim qəbulu cəmi 25 manatadır. Bütün əməliyyatlara 20% endirim. Angioqrafiya müayinəsi 396 manat deyil, 320 manata. Həmçinin kardioloji, terapevtik, diabetik və digər endokrinoloji və digər check-up paketlərindən də sərfəli endirimli qiymətlərlə faydalana bilərsiniz. Ətraflı məlumat üçün 11-17 nömrəsinə zəng edə bilərsiniz. Buyura bilərsiniz Ege Hospitala bu kampaniyadan yararlanmağımızı sizə tövsiyə edirik əziz tamaşaçılarımız. Bizim isə mövzumuz miokard infarktı haqqındadır. Miokard infarktı haqqında bütün məlumatları vermək üçün qonağımız Ege Universiteti Tibb Fakültəsi Xəstəxanasında kardiologiya üzrə uzmanlıq təhsili almış Ege Hospitalın invaziv kardioloqu uzman doktor Aysel İslamlıdır. Suallarınız varsa proqramımız canlı yayımlanır. Həkim alt xətt iş Instagram səhifəmiz üçün aktivdə yazıb göndərə bilərsiniz. Aysel xanım cavablandıracaqdır sizin suallarınızı. Və Aysel xanım, bir məsələ, yəni infarkt oldusa, belə deyək, xəstə qarşısını alması haqqında bir sıra məlumat verməyinizi xahiş edəcəyik. İnfarkt olduysa, neçə saat ərzində hansı müdaxilələr olunmalıdır? Ümumiyyətlə, evdə göstərilən yardımlarda da doğru bilinən yanlışlar var. Onu da istəyirəm, aydınlıq gətirəsiniz. Xəstədə infarkt şübhəsi varsa, mütləq təcili tibbi yardım xidməti çağırılmalıdır və ya xəstəxana varsa, xəstənin evinə yaxın, mütləq birinci növbədə oraya çatdırılmalıdır. Ki, Azərbaycanda ümumiyyətlə rayonlar arasında məsafələr maksimum 4 saat, 5 saat, yəni 4 saata ambulans, oradakı, məsələn, ambulans xidməti xəstəni invaziv, yəni anjioqrafiya edilən mərkəzə çatdıra bilər. Yəni, Azərbaycanın ərazisi ona imkan verir. Bunu nəyə görə deyirəm? Çünki dekabr və yanvar ayında bizə çox sayılı gecikmiş şəkildə kardiolojik şok tablosunda gələn xəstələr oldu. Yəni, mütləq 2 saat, ilk 2 saat ərzindəki 2 saatdan da əslində 90 dəqiqə ərzində damar nə qədər tez açılarsa, oradakı əzələni o qədər biz qorumuş oluruq. Çünki damar tıxanıqlığı, yəni buradakı
deyir ki, kayıp olan zaman, yəni itirilən zaman, itirilən əzələyə bərabərdir. Yəni, bu qədər yeri gəlmişkən sözünüzü kəsirəm, çünki yeri gəlmişkən bizə bu suallar çox verirlər ki, infarkt olduysa artıq damarı açmaq, tanmış damarı açmaq, stent yerləşdirmək nəyə lazımdır? Elə bir, nəyə, yəni açıq, belə bir şey deyim. Əgər mümkün mərtəbə ərkən və vaxtında müdaxilə varsa, tamamən əzələni qurtaramaq ki, belə bizim xəstələrimiz çoxdur, əzələni qurtara bilirik. Əgər xəstə gecikirsə, müalicəsi çox uzun gedir, xəstənin ürək çaşmazlığı simptomlara əmələ gəlir və ürəyin qapaqçıqlarını, bu damarlar tək ürək əzələsin deyil, qapaqçıların fəaliyyətindən də sorumludurlar. Özəlliklə mitral qapaqçığın fəaliyyəti bozulan xəstələr olur, ürəyinin tamamən həcminin böyüməsinə səbəb olur və xəstə xroniki xəstəxana bağlı bir xəstə olur. Və ürək çaşmazlığına qədər gedibsə, işlər daha da həm həkimin işi çətin olur, həm xəstənin işi çətin olur. Ona görə nə qədər erkən müdaxilə olunarsa, bu kesinlikle yanlış bir şeydir. Hani infarkt keçiribsə artıq gərək yoxdur. Yəni, bu dünyanın heç bir yerində belə bir şey qəbul olunmur və yanlış bir, kim bunu deyirsə də çox yanlış yönləndirir. Mütləq hədəf damar, əgər xəstənin klinikası buna uyğundursa, xəstənin vəziyyəti buna uyğundursa, hədəf damar, yəni tıxalı damar mütləq sürətdə açılma işləmi olunmalıdır. Ya müalicə ilə trombolitik və yaxud da ki, Bəli, trombolitik müalicə də var və anjiografik, yəni görüntüləmə müayinəsi mütləq olunmalıdır və ona görə də ondan sonra stent müalicəsi olacaq və açıq əməliyyat mı olacaq, ondan sonra verilən qərardır. Ondan sonra qərar verilir, gedəriniz. Bir məsələ, aspirin məsələsində mən istəyərdim aydınlıq gətirəsiniz. Burada da bir mübahisəli mövzudur. Ümumiyyətlə, bir şəxs, yəni infarkt olduysa, yəni həkim gələnə qədər, xəstəxanaya gedənə qədər nə etmək lazımdır? Xüsusən aspirin istifadəsi haqqında. Məsələn, xəstə, ümumiyyətcə, tək bu infarktı ilk dəfə keçirən xəstələr üçün deyil, məsələn, stent taxılan xəstələr var ki, onlar da bizim risk qrubundadır və ya aorta koronar şuntlama əməliyyatı olan xəstələr var ki, təkrardan sinə ağrısı ki, onların əksəriyyəti aspirin istifadə edirlər, amma ilk dəfə bu ağrılar yaşayan insan evdə 300 mg aspirin çeynəməlidir ağızda, 300 mg aspirin çeynəməlidir, nitroqliserin dediyimiz dilaltı tabletlər var, bütün apteklərdə satılır ki, məncə hər kəsin evində, ki, özəlliklə şəkər xəstəsi və ya siqaret çəkən risk faktorlarına, risk qrubuna girən xəstələrin yaşadığı evlərdə aspirindir, dilaltı nitroqliserindir, bu tür dərmanların olması vacibdir. İlkin olaraq bu tabletləri istifadə edərəkdən həmən ambulansı çağıraq, yəni 103 xidmətindən yararlanaraq ən yaxın xəstəxanaya müraciət eləmələri məsləhət görülür. Başqa digər heç bir dərmanlara ehtiyac yoxdur, qeyd elədiniz ki, sadəcə və sadəcə. Bəli, həkimə gələnə qədər bu şəkildə olacaq. Həkimlə təmasdan sonra zaten həkimlərimiz ilkin müdaxiləni eləyirlər. Yəni, onun xəstələrin eləməsi doğru olmaz. Və angiografi müayinəsi də qeyd elədiyiniz kimi mütləqdir damarı aşkarlamaq üçün. Bizim suallarımız da gəlməyə başlayıb, suallarımızdan da səsləndirəcəm. Uşaqlarda ürək qüsurları ilə bağlı suallar ünvanlayırlar, amma sizdə uşaq kardiologu məşğul olur. Uşaq kardiologu deyil, yəni belə qısa bir şey deyə bilərəm. O da yenə müayinələrdə gördüyümüz gərçi, məsələn 18 yaşından yuxarı xəstələrlə belə təmas etdiyimizdə konjenital, yəni anadan gəlmə ürək qüsuru olan çox gecikmiş xəstələr görürük. Valideynlərə onu məsləhət bilərdik ki, mütləq və mütləq zaten indi xəstəxanalarımız bu barədə çox ilərləyiblər. Uşaq doğulandan sonra stetoskopla ağciyərləridir, ürək tonlarıdır. Bunlar genel pediatr tərəfindən dəyərləndirilir və xəstə ailənin mütləq bilgisi olur xəstənin, uşağının, evladının ürək qüsuru varmı, yoxmu deyə. Ürək qüsuru olan bir valideyn, evladında ürək qüsuru olan bir valideyn mütəmadi onu kontrolərə götürməlidir və qapalı üsulundan və ya açıq üsulundan əməliyyatlarla çözülür. Bəziləri çox elindər və nadir görülən ürək qüsurları var ki, onların təqibləri daha çətindir, amma həkim təqibində olsalar daha yaxşı olar. Belə bir sualımız da var ki, qızım 8 aylıqdır, yəni dəlik açıqdır, batalaxacaq. Qeyd edə bilər ki, əməliyyat olunmalıdır, bağlanmayacaq. Yəni, müraciət edə bilər yenə də. Eləyə bilənlər. Ege Hospital, əlbəttə ki. Mən bir daha xatırladım tamaşaçılarımıza kampaniyanı. Ege Hospitalda sağlamlığımız sağlamlığımızdır devizi ilə kampaniya davam eləyir. Həkim qəbulu cəmi 25 manatadır. Bütün əməliyyatlara 20% endirim elan olunur. Angiografi müayinəsi 396 manat deyil, 320 manata. Həmçinin kardioloji, terapevtik, endokrinoloji və digər çəkəb paketlərindən də sərfəli, endirimli qiymətlərlə faydalana bilərsiniz. Ətraflı məlumat üçün 11-17 nömrəsinə
zəng edə bilərsiniz. Və infarktın müalicəsində bizim vaxtımız istəyirəm, digər mövzumuza da keçək, vaxtımız biraz az qalıb. İnfarktın müalicəsində artıq xəstəxanadan sonra hansı dərmanlardan necə istifadə olunmalıdır? Bu haqda da istəyirəm, bəli, bəli. Namaz verəbiliriz. İnfarktın, təbii, müalicə, məsələn, tutaq istənət müalicəsi və açıq əməliyyatı oldu xəstə. Bundan sonra da xəstələr, məsələn, elə bilirlər ki, damarımızda açılma işləm uyğulandı və dərmanlardan bir an öncə qurtulaq düşüncəsinə girirlər, amma bu xəstələrin ömür boyu istifadə edəcəyi dərmanlar var, qan sulandırıcı dərmanlar var. Məsələn, o stent tıxanmasın və ya şuntlama əməliyyatı olubsa, şunt damarları təkrardan tıxanmasın deyə verdiyimiz ikili qan sulandırıcı dərmanlar var ki, həkim nəzarətində bunlar verilir. Və ya xolesterin düşürücü dərmanlar var ki, bu xolesterin düşürücü dərmanlar bəzən mediada bunlarla ilgili çox deməli yanlış fikirlər söylənir, amma xolesterin düşürücü dərmanlar biz xolesterini tək düşürmək üçün deyil, təkrarı yeni darlıqların əmələ gəlməsini önləmək üçün və ya o darlıqları əmələ gətirən plakların nüvəsinin həcmini kiçiltmək üçün tətbiq edirik xəstələrimizə. Ürəyinin, təbii bu xəstələrdə biz nə edirik? Ürəyinin ritmi normal səviyyədə olsun, təzyiqi normal səviyyədə olsun. Mütləq bu dərmanları həkim nəzarətində istifadə etməlidir xəstələr. Qeyd elədiyiniz kimi, xəstələr siz özünüzü yaxşı bilirsiniz, iki qrupa bölünür. Ya stent yerləşdirildikdən sonra daha rahat olan insanlardır, heç nəyə riayət eləmirlər, dərmanları qəbul eləmirlər və yaxud da ki, əksinə çox qorxan insanlardır hər addımda. Yəni, əslində, stentdən sonra necə davam eləməlidir həyatlarına? Dərman qəbulu normal olunursa, təbii, digər dərman, iş həyatı deyək, yəni idmanla məşğul olmaq deyək, necə davam eləyə bilərlər? Təbii, biz stent, əgər xəstəyə tamamən həkimi deyirsə ki, damarınız açıldı, gözünüz aydın və o xəstənin təkrardan normal həyata hər kəs kimi dönə bilirlər. Bir həftə istirahat veririk. Gündük yürüyüşlər mütləq olmalıdır. Gündük yarım saat və ya 40 dəqiqə sürən yürüyüşlər. Ondan sonra kötü alışqanlıqları varsa, siqaret kimi, alkohol kimi, bunları bir miqdar azaltmaq lazımdır. Və ya qidalanma rejimini dəyişdirməsi lazımdır. Mütləq şəkildə kilo verməsi lazımdır. Şəkər xəstəsi isə şəkərini düzənə qoymalıdır. Təzyiqini düzəndə saxlamalıdır. Duzsuz, yaxsız yeməlidir. Yəni, dərmanlardan daha çox xəstənin həyat tərzi dəyişikliyi miokard infarktının sonraki, miokard infarktı keçirmiş xəstənin sonraki yaşamında həyat tərzi dəyişikliyi daha çox önəm kəsb edir. Yəni də uşaqlarla bağlı belə bir sualımız var. Mən istəyirdim, qısa da olsun cavablandırardınız. Qeyd edir ki, uşaqlarda yəqin ki, şübhə var, ona görə qeyd edir ki, əgər dəliyin bağlamamasını ev şəraitində, yəni biz hansı şikayətlərlə bilə bilərik, müraciət etməyə bilər həkimə, nə məsləhət görürsünüz? Ürəyində dərik mi var deyirlər? Onu ev şəraitində kesinlikle bilə bilməzlər. Mütləq uşaq kardioloquna mütləq müraciət edə bilərlər. Çox zaman qeyd edirlər ki, əgər belə bir problem varsa, mütləq uşaqda göyərmələr olmalıdır falan, yəni. Göyərmələr ola bilər, olmaya da bilər. Şərt deyil, yəni. Bəli, uşaq kardioloquna mütləq göstərməlidirlər və təqibində olmalıdırlar. Elə bir problem varsa, ev şəraitində bunu bağlanıb, elə bir şey yoxdur, yəni ev şəraitində bunu valideyn heç bir zaman anlaya bilməz. Tamaşaçılarımızı buradan da düzgün yönləndirmiş oldunuz və digər bir məsələ, ikinci mövzumuz kardiogen şok haqqında istəyirəm məlumat verərdiniz. Nədir kardiogen şok? Necə baş verir? Bəli, kardiogen şok deməli genəldə 90% hallarda infarktdan sonra gördüyümüz, yəni infarktın daha çox səbəb olduğu bir haldır. Bu da hansı qrup xəstələrə aiddir? Genəldə 3 tac damarın ön divarı qidalandıran damar tıxanıqlığını daha çox görürük. Təbii, arxa damar tıxanıqlığı və ya aşağı divar qidalandıran damar tıxanıqlığını da görürük, amma kardiogenik şok ürəyin pompa gücünün tamamən itirməsidir. Çünki o ürəyə qan gəlmədiyi üçün, ürək əzələsi deməli, yığılmadığı üçün, qanlanmadığı üçün fəaliyyətini dayandırır. Və ürəyin pompa gücü xəstədə demək olar ki, itir. Və bu nəyə səbəb olur? Bu çox ölümcül bir haldır. İnfarkt keçirmiş xəstə kardiogenik şoka, şok tablosuna giribsə, onun həyatını qurtarmaq da çox çətin prosesdir bütün dünyada. Və şok tablosuna girmiş xəstənin ürəyin yığılma qabiliyyəti düşübsə, bu böbrəklərə gedən qanın, beyinə gedən qanın, qaraciyərə gedən qanın azalması deməkdir. Və kardiogenik ilk şok nə deməkdir? Xəstənin təzyiqinin oluşmaması, ürək yetərli miqdarda təzyiq yarada bilmir. Böyrəyin fəaliyyəti tamamən bozulur və xəstə böyrək çaşmazına doğru gedir. Qaraciyərin fəaliyyəti pozulur, qaraciyər çaşmazına gedir və multi orqan yetməzliyi dediyimiz çoxlu orqan yetməzliyinə gedir ki, bu çox mortal dediyimiz, yəni ölümcül seyr edən bir tablodur və arzu olunmaz bir haldır.
Doktor, biz uşaqlarda ümumiyyətlə ürək qüsurlarından danışdınız. Digər bir məsələ, keçən həftə mən bildiyim qədər ilə qapalı yolla ürək qüsurlarını aradan qaldırmışsınız. Belə əməliyyat həyata keçirmişsiniz. Bizim, bu haqda istəyən məlumat olar. Bizim mərkəzdə deməli, belli bir deməli, ürək qüsurları qapalı yolla kapatıla bilən, bağlana bilən ürək qüsurlarına müdaxilə olunmaqdadır. Bunu açıq ürək əməliyyatı olmadan, qasıqdan girərəkdən bir növ anjiografik metoda bənzəyir. Özəl bir sistem vasitəsilə şemsiyə dediyimiz, yəni deməli cihazla bir tel bir cihazdır. Onunla ürəyin hər iki tərəfinin dəliyi hər iki tərəfinə keçərəkdən diskləri açaraqdan kapatma işləmi mərkəzimizdə edilir və keçən həftədə bir xəstəmizə 22 yaşında bir xəstəmizə çox uğurlu bir əməliyyat elədik və belə bir problem olan insanlarda müraciət edə bilərlər. Konkret nə problem idi? Atraseptal defekt dediyimiz qulaqçıq arası çəpərin dəliyi var idi. Təbii illərlə simptom şikayət verməyib və 18 yaşından sonra çırpıntı şikayətləri başlayıb. Basit bir ekokardioqrafik müayinədə aşkar olundu və bizim ekip tərəfindən kapama işləmi uyğunladıq o xəstəyə. Və xəstənin durumu indi çox yaxşıdır və 15-20 dakikalık bir işləmdir. Təbii ondan öncə bir ön dəyərləndirmələr edirik. Çünki bu kapalı, yəni kapalı üsulla ürək dəliklərinin kapatılmasının uyğun olan xəstələr var, uyğun olmayan xəstələr var. Dəyərləndiririk. Əgər uyğundursa bizim mərkəzimizdə bu işləmlər də uğurla həyata keçirilir. Yəni qapalı üsulla bu əməliyyatdan sonra xəstə həyatına necə davam edir? Normal, normal. Ertəsi gün biz bir gün xəstəni bir gün klinikada saxlayırıq, nəzarətdə saxlayırıq və normal dərsinə, işinə davam edə bilir. Doktor, istəyirəm bir görüntümüz yayınlansın, sonra biz özümüzə davam edəyəm. Bəli, buyurun, izləyin görüntümüzü. Ege Hospital sizi sevindirməyə davam edir. Çox sayılı müraciətləri nəzərə alaraq, kampaniyamızdan faydalana bilməyənlər üçün sağlamlığınız sağlamlığımızdır devizi ilə daha bir kampaniyaya start verildi. Həkim qəbulu 25 manat. Bütün əməliyyatlara 20% endirim. Angiografiya 396 manat deyil, 320 manat. Həmçinin kardioloji, terapevtik, diabetik və digər check-up paketlərindən də sərfəli qiymətlərlə faydalana bilərsiniz. Ətraflı məlumat üçün 1117 nömrəsinə zəng edə bilərsiniz. Ünvan Akademik Həsən Əliyev küçəsi 38. Ege Hospital. Sağlamlığınız sağlamlığımızdır. Və dəyərli izləyicilərimiz, biz davam edirik. Mövzumuz ürək xəstəlikləri, xüsusən də miokard infarktı, kardiogen şok haqqındadır. Qonağımız Ege Universiteti Tibb Fakültəsi Xəstəxanasında kardiologiya üzrə uzmanlıq təhsili almış Ege Hospitalın invaziv kardioloqu uzman doktor Aysel İslamlıdır. Suallarınız varsa həkim alt xəttişin Instagram səhifəmiz sizin üçün aktivdir. Yazıb göndərə bilərsiniz. Aysel xanım, bizim çox suallarımız stentlə bağlı olur. Stentlə bağlı da bayaq da qeyd elədiyiniz kimi yanlış bilgilər həddindən artıq çoxdur. Xüsusən də kimlərə stent yerləşdirmək olmaz bu mövzuda? Məsələn, şəkərli diabetli xəstələr çox yazırlar ki, bizə olarmı stent yerləşdirmək və yaxud da damarı çox incə olan, nazik olan insanlar? Kimlərə olar, kimlərə olmaz bu haqda məlumat verədiniz? Deməli, şəkərli xəstələr, zətən ürək damar xəstəlikləri olan xəstələrin 70-80%-i, yəni çox 70-80%-i bəlkə biraz çox dedim, amma əksər hissəsi şəkərli diabeti olan və ya təzyiqi olan xəstələrdir. Şəkərli diabet bilirik ki, tək ürək damarlarının deyil, həm beyni qidalandıran damarlar, həm böbrək damarları, göz dibi damarları, ümumiyyətlə damar sistem, arterial damar sistemini pozan bir xəstəlikdir. Və xəstə əgər deməli, təbii ki də incə damar, məsələn anjiografik üsulla biz tapdadıq ki, ürək damar tıxanıqlığı var və taj damarında, ana damarda tıxanıqlıq varsa və stent uyğun bir bölgədirsə, mütləq onu stentləyirik. Hətta çatal hissələrdə, şaxələrə bifurkasiyon işləmi dediyimiz işləmləri eləyirik. Amma çoxlu damar xəstəliyi varsa, məsələn, xəstənin 3 taj damarı və onun yan damar, yan şaxələrində məsələn 6-7 dənə darlıq varsa, məsələn bir damarda həmçinin digər damarlarda problem varsa, bunlara məsələn biz 8 dənə, 9 dənə stent yerləşmək yanlış olur. Ona görə bu xəstələrin təbii ki də hər şeyini hesablayaraq, şəkəridir, təzyiqidir, yaşıdır, bütün o xüsusiyyətlərini genel olaraq dəyərləndirərəkdən cərrahlarımızla bir konsey edirik və daha çox cərrahi əməliyyat məsləhət görürük. Amma xəstənin stentlə çözülə biləcəksə işi, təkrardan hani sternotomi və ya əməliyyata vermirik, o xəstəyə stent işləmi məsləhət görürük ki, stentlər
də dərmanlı stentlərdir. Son nəsil stentlər son 10 ildir artıq dünyadakı bütün kardioloji praktikasında dərmanlı stentlər istifadə olunur. Təbii çıplaq stentlər də var, dərmansız stentlər də var. Onu çox nadir hallarda, çox nadir göstərişlərlə edirik, amma genəldə istifadə etdiyimiz dərmanlı stentlərdir. Yəni avantajları nədir? Avantajı nədir? Xəstənin damar deməli tıxanlı olan bölgədə dərmanlı stent taxdığımızda oranın yara iyiləşməsi kimi tabirinə desəm, oranın tekrar tıxanmasının uzun müddətli açıqlığını sağlayır. Xəstə özünə yaxşı baxarsa, həyat tərzi dəyişikliyi eləyərsə, dərmanları düzgüncə istifadə eləyərsə, stenti də, yəni stentinə yaxşı baxarsa, heç bir problem də olmur. Ümumiyyətlə, sizin mərkəzdə, Ege Hospitalda digər hansı müdaxilələr olunur ürəkdə istəyən? Yəni, ürəyin, ürək damar müdaxilələrindən başqa, yəni infarktlı xəstələrə, koroner tac arteriyalar olan müdaxilələrindən başqa, bayaq vurguladığımız kimi, anadan gəlmə ürək qüsurlarının, təbii uyğun xəstələrə qapalı yolla cihazla kapatılması, bundan başqa abdominal aorta anevrizmasının qapalı yolla təmiri kimi işləmələr edə bilirik və belə bir problem olan xəstələr varsa, xəstəxanamıza müraciət edə bilərlər. Yenə də yəni həm uşaqlarla da bağlı suallar çox ünvanlayırsınız. Yəni Ege Hospitala müraciət edə bilərsiniz ekranlarda gördüyünüz nömrəyə. Və kampaniyanı bir də tamaşaçıların nəzərinə çatdırım, sonra biz yəni mövzumuza davam eləyək. Ege Hospitalda sağlamlığımız sağlamlığımızdır devizi ilə kampaniya davam eləyir. Həkim qəbulu 25 manatda, bütün əməliyyatlara 20% endirim, angioqrafi müayinəsi 396 manat deyil, 320 manatda. Həmçinin kardioloji, terapevtik, endokrinoloji və digər check-up paketlərindən də sərfəli qiymətlərlə yararlana bilərsiniz. Ətraflı məlumat üçün 11-17 nömrəsinə zəng edə bilərsiniz. Digər bir məsələ təzyiq məsələsi, hipertoniya ilə bağlıdır, yanlış bilgilər yenə də çoxdur. Xüsusən də dərman qəbulu, həkim nəzarət təyin eləyir dərman, amma sadəcə simptomatik olaraq təzyiq artdıqda o zaman qəbul olunur ki, bu da dediyiniz problemlərə, dediyiniz ürək xəstəliklərinə infarkta qədər gətirib çıxara bilir. Bu barədə istəyirəm tövsiyələrinizi. Bir şey xatırlatmaq istəyirəm, vurğulayım. Bəzən xəstələrimiz, məsələn, bu miokard infarktının bu da siqnalı ola bilər ki, məsələn, 4-5-li təzyiq dərmanı istifadə edirlər, təzyiqləri bir türlü kontrol altına ala bilməyən xəstələrimiz. Də ürək damar problemi ola bilər. Mütləq həkimlərə müraciət eləsinlər. Təbii təzyiq xəstələrində dərman alışqanlığı Azərbaycanda birazcık dediyiniz kimi çətindir. Hər gün dərmanın içilməsi, təzyiqin olub olmama, yəni təzyiqin məsələn oldu, dərman içim olmadı, dərmanımı içmim elə bir şey deyil də düzənli şəkildə hər gün dərman qəbul olunmalıdır. Dərman ilə yanaşı mutlaka duz qısıtlaması, yəni duzsuz yemək yeyilməlidir. Tox qarına yatılmamalıdır. Gündə 40 dəqiqə bol yürüyüş olunmalıdır, bol su tüketilməlidir. Yəni bunlar təzyiq xəstələrində önərdiyimiz durumlardır. Və təzyiqində əgər təzyiq dərmanının istifadəsinə bağlı bəzən aqressiv dərman müalicəsi başlayırıq təzyiq çünki 200-lərdə, 240-larda olan xəstələrimiz olur. Əgər təzyiqlərində hər hansı bir düşmə varsa, dərmanın dəyişilməsi və ya dozasının azaldılması ilə ilgili mütləq həkimlərinə müraciət eləsinlər. Çünki bəzən tamamilə öz başına dərmanı kəsən gələn xəstələrimiz olur ki, bunlar çox ciddi məsələdir. Çünki beyin qanaması ilə gəlirlər xəstəxanaya və ya yəni başqa bir durumdan gəlirlər. Ona görə həkimə danışmadan təzyiq dərmanını kəsməsinlər deyə məsləhət verərdim xəstələrimizə. Və son bir dəqiqəmiz qalıb, bir dəqiqədə yəni təzyiqlə bağlı məsləhətlərinizi verdiniz. Digər hansı tövsiyələr vermək istəyərdiniz tamaşaçılarımıza, hansı məlumatlar vermək istəyərdiniz? Digər nə demək istəyərəm? Bol yürüsünlər, sağlıqlı qidalansınlar, siqaret çəkməsinlər, tütün məhsullarından uzaq dursunlar, stresdən maksimum dərəcədə uzaq dursunlar, aktiv həyat tərzi yaşasınlar, yəni sağlam qidalansınlar, sağlıqlı qidalar yesinlər, yəni konservativ maddələr qatılan deyil də sağlıqlı qidalar yesinlər və ürəklərinə yaxşı baxsınlar deyərdim. Doktor, çox təşəkkür edirəm. Biz təşəkkür edirik, çox sağ olun. Çox sağ olun. Yenə gözləyici istəyir, çox sağ olun. Sağ olun, minnətdarım. Sağ olun. Və dəyərli izləyicilərimiz, bir də xatırladım ki, qonağımız Ege Universiteti Tibb Fakültəsi Xəstəxanasında kardiologiya üzrə uzmanlıq təhsili almış Ege Hospitalın invaziv kardiologu uzman doktor Aysel İslamlı idi. Canlı yayımda digər maraqlı mövzumuza keçməmişdən əvvəl sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirirəm. Türkiyənin məşhur Dünyagöz Xəstəxanalar Şəbəkəsi Türkiyəli uzman və professor heyəti ilə fəaliyyət göstərir. Hazırda göz müayinəsi 25 manatdan başlayan qiymətlərlə və əməliyyatlara möhtəşəm endirimlərlə davam edir. Bundan əlavə dünyaca məşhur cərrah oftalmoloqları dəvət olunur ki, azərbaycanlı xəstələr xarici ölkələrə getmək məcburiyyətində qalmadan elə ölkəmizdən bu oftalmoloqların müayinə, müalicə və əməliyyatlarında olsunlar. Növbəti gələn həkimlərdən göz estetiyi orbita cərrahiyyə sahəsində tanınmış dosent doktor Altuğ Çetinqaya, katarakta, lazer, konyuktiva, korneya xəstəliklər sahəsində uzman Haluk Talu, çəp gözlü, ROB katarakta xəstəliklər sahəsində təcrübəli professor doktor Halil İbrahim Altınsoy, vitreoretinal cərrahiyyə, retina üveit katarakta sahəsində uzman Erkan Ünsal olacaq.
Xatırladım ki, bu həkimlər hər biri bir neçə günlük Bakıda olur. Buna görə də indi zəng eləyin, uyğun zamana randevu alın. Ətraflı məlumat üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.